Realdasız, Tren İnformasiya Agentliyi və Türkiyənin Albayraq Media Qrupu ilə birgə yaradılan Türk Dünyası adlı rəqəmsəl layihənin təqdimatı keçirilir. Təqdimatı birbaşa yayımla sizə təqdim edirik. Bununla yanaşı, tədbir zamanı informasiya və kommunikasiya sahəsində əməkdaşlığın genişləndirilməsinin qarşıda duran prioritet istiqamətlərdən olduğu vurgulanıb. Qeyd etmək istərdim ki, türk dilli ölkələr arasında əlaqələrin dərinləşməsi həm cənab prezident İlham Əliyevin, həm cənab Rəcəb Tayyip Ərdoğanın, həm də digər türk dilli ölkə rəhbərlərinin qarşıya qoyduğu əsas prioritet vəzifələrdən biridir. Bu qardaş ölkələr arasında həyatımızın bir çox sahələrində münasibətlərin daha da inkişaf etdirilməsində ortaq media platformasının yaradılması xüsusi əhəmiyyət daşıyır. Qeyd olunanları nəzərə alaraq, türk dilli ölkələr arasında ortaq media platformasının yaradılması ideyasına öz töhfəmizi vermək qərarına gəlmişik. Bu məqsədlə bugün Trend İnformasiya Agentliyi Türkiyənin Albayraq Media Qrupu ilə birgə yaradılan Türkik World, Türk Dünyası adlı ilk rəqəmsal layihənin təqdim edir. Layihə ilk dəfədir həyata keçirilir və layihənin unikal proqram təminatı imkan verir ki, layihə daha da təkmilləşsin və yaradılan rəqəmsal platformaya digər türk dilli ölkələrin media qrupları da qoşulsun. Eyni zamanda unikal proqram təminatımız sayəsində gələcəkdə türk dilli ölkələrin media qurumları öz ölkələri ilə bağlı xəbərləri rus, ingilis və digər dillərdə də saytda yerləşdirə biləcəklər. Layihənin daha da inkişaf edərək türk dilli ölkələr arasında media sahəsində körpə olacağına əminik. Diqqətiniz üçün təşəkkür edirik. İndi isə söz Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailova verilir. Buyurun, Əhməd müəllim. Hamı xoş gördük. Hörmətli nümayəndə heyətlərimiz üzvləri, dəyərli qonaqlar. Bugün sizi Azərbaycanda görməkdən məmnunuq və Azərbaycan Sosial Medianın İnkişafı Agentliyi adından da biz də sizə xoş gəlmişsiniz deyirik. Siz deyir ki, bugün Türkiyə və Azərbaycan dünya çapında bir-birindən yaxın müttəfiqlərdir. Biz bütün məsələlərdə bir yerdəyik və bugün dünyada həqiqətən bir-birindən bizim qədər yaxın olan ikinci belə bir nümunə yoxdur. Çünki bizi birləşdirən qədim tariximiz var. Biz bir kökün, bir soyun, bir ruhun daşıyıcıları. Bugünkü mərasim bir davamı göstərir ki, Türkiyə ilə Azərbaycanın birliyi, qardaşlıq əlaqələri, dostluğu möhkəmdir və bu əlaqələrimizin çox böyük gələcəyi vardır. 44 günlük Vətən müharibəsində Türkiyə qədər bizə dəstək verən ikinci ölkə olmadı. Media nümayəndələri, qardaş ölkənin qəzetçiləri dayanmadan döyüş bölgələrinə reportajlar hazırlamaqda haqq səsimizi dünyaya çatdırdılar. Qabı dəstək, bu həmrəlik bizi daha da ruhlandırdı, bizə əlavə güc verdi. Hər bir siyasi, iqtisadi, mədəni, təhsil, ticarət sahəndə olduğu kimi media qərarımızın da daha dərindən və rəhbəri inkişafı əsas prioritetimizdir. Bu da ən mühüm amil birgə atacağımız addımlardır. Ölkələrimizin ali rəhbərlikləri səviyyəsində verilmiş təcrübəli qərarlarla ötən il sentyabrında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Yardımçısı Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Cənab Hikmət Hacıyev rəhbərliyi etdiyi və bizim də tərkibində olduğumuz nümayəndə heyəti qardaş ölkələrimiz arasında belə media platforması yaratmaq, hər bir ölkənin sosial media vasitəsilə dünyada daha yaxından tanınmasını genişləndirmək məqsədi ilə İstanbula səfər etdi və səfər çərçivəsində iki ölkə arasında ortaq media platformasının yaradılması barədə qərar qəbul edildi. Gəlin bir neçə ay sonra isə hər iki ölkədə Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında media sahəsində strateji əməkdaşlıq haqqında anlaşma memorandumunun təsdiq edilməsi barədə qanun layihəsi qəbul edildi. Bununla da Azərbaycanla Türkiyə arasında birgə media platformasının yaradılması təsdiqləndi. Bugün artıq bu yola deyə bilərik ki, bizim vahid ortaq strateji media platformamız var və bu platformanın əhəmiyyəti hər iki ölkə üçün olduqca faydalıdır. Qlobal informasiya məkanında beynəlxalq təhlilləri qarşısına alınması, mövqelərimizin möhkəmləndirilməsi, informasiya sahəsində xarici siyasət təşəbbüslərini təmin etmək üçün bu son dərəcə mühüm əhəmiyyətə malik strateji platformadır. Bu müstəvidə əsas fəaliyyət istiqamətlərimiz xarici media resurslarında
və qlobal sosial şəbəkələrdə dezinformasiyaya qarşı birgə mübarizə aparmaq və dünya ictimaiyyətini düzgün məlumatlandırmaqdır. Ümid edirəm ki, qarşımızdakı vəzifələr layiqincə yerinə yetirəcəyik. Media platformasının əsərlə gəlməsi həm də bölgəmiz üçün böyük əhəmiyyət kəsb edir. Türkiyə bu gün dünya çapında bir gücdür və getdikcə bu güc daha da böyüyür. Və Türkiyə mediası da özünün geniş auditoriyası ilə bu gücə əlavə güc qatır. Türkiyə mediası bütün qərb ölkələrində çox böyük diqqət izlənir və bu platforma bizə imkan verir ki, Azərbaycan həqiqətləri Türkiyə mediası vasitəsilə həmin coğrafiyada yayılsın. Eyni zamanda Azərbaycan mediası Türkiyə mediasının fikirlərini keçmiş sayıqlar məkanında da yayılmasına köməklik göstərə bilər. Platforma çərçivəsində iki ölkə arasında sağlam media şəbəkəsinin infrastrukturunun yazılmasının əsas üsullarından biri də media təmsilçiləri ilə tərəfdaşlığın, ha belə, əsas məqsədimiz iki ölkənin fikir adamları arasında köprünün qurulmasıdır ki, bu gün də biz bunun əyanı şahidiyik. Bugünkü anlaşma da bizim bildiyimizin təcəssümüdür və mən bu münasibətlə sizi bir daha təbrik edirəm. Vahid media platformamız eyni zamanda bizə bölgənin digər ölkələrinin iştirakı ilə də oxşar platforma yaratmaqda imkan yaratdı. Bu il aprel ayının 9-da Bakıda Türkiyə Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısı çərçivəsində informasiya və media sahəsində əməkdaşlıq üzrə işçi qrupunun iclası keçirildi. Qeyd edim ki, Qarabağ zəfərindən sonra bu nazirlər səviyyəsində Bakıda keçirilən ilk tədbir idi. Toplantı çərçivəsində Türkiyə Dövlətlərdə baş verən hadisələr barədə yerli və beynəlxalq səviyyədə məlumatlandırmanın artırılması istiqamətində birgə fəaliyyətin gücləndirilməsi, informasiya və media sahəsində 2021-2022-ci ilə əhatə edən fəaliyyət planı, türk dili dövlətlərin tarix və mədəniyyətinə aid bədii və sənədli filmlərin çəkilişi, media ekspertləri üçün təlim kurslarında mübarizə proqramlarının reallaşdırılması kimi məsələlər müzakirə olundu və müvafiq qərarlar qəbul edildi. Bugün bütün türk xalqlarının maraq və mənafelərinin dünyada tam, dəqiq və objektiv qazanılması, məlumatların dünya ictimaiyyətinə effektiv çatdırılması, xaricdəki ictimai və təsir vasitələrimizin inkişaf etdirilməsi və media sahəsində beynəlxalq əməkdaşlığın müvafiq tənzimləyici bazasının formalaşdırılmasına ciddi ehtiyac var. Düşünürük ki, mediamızın birgə fəaliyyət nəticəsində biz ölkələrimizə qarşı aparılan qarayaxma kampaniyasının vahid cəhətdən cavab verəcəyik. Başqa sözlə, medianın timsalında daha üstün yumuşaq gücə sahib olacaq. Eyni zamanda, Türkiyə dövlətlərinin ortaq mənəvi dəyərlərinin, zəngin mədəni irsimizin dünyada tanıtılması istiqamətində ciddi işləməliyik. Məhz buna görə dövlətlərimiz, türk dili ölkələr və toplumlar arasında mətbuat və informasiya sahəsində münasibətlərin inkişaf etdirilməsində böyük önəm verməlidir. Biz tarixi zəfərdən sonra başlanan yeni dövrə tam hazır olmalıyıq. Azad edilmiş torpaqların inkişafını, tərəqqisini, oranın tamamilə fərqli şəkildə dəyişdiyini, Qarabağ dünyanın ən gözəl turizm bölgələrimizdir kimi tanıdılması və bölgəyə gətirdiyimiz yeni nəfəsi dünyaya çatdırmaq üçün qardaşlarımızın yardımı bizə son dərəcə vacibdir. Bugün Avrasiyanın enerji və nəqliyyat xəritəsi yenidən tərtib edilir. Bakı-Tbilisi Qars-Tamak kimi bölgədə sabitliyi, təhlükəsizliyi təmin edən tarixi layihələr icra edilir. Hedeflərimizin iradəsi, sizin və bizim təşəbbüslərimiz və bildiyimiz nəticəsində əminəm ki, birgə sayələrimizlə hələ çox böyük layihələr gerçəkləşdirəcəyik. İnanırıq ki, bu razılaşma vasitəsilə qurulacaq əməkdaşlıq bölgələrimizin daha da möhkəmləndirilməsinə təkan verəcək. Çünki Azərbaycan həqiqətlərinin sizin kimi dəyərli media strukturu vasitəsi yayınlanması bizim üçün ciddi əhəmiyyət kəsb edir. Bir daha işlərimizdə uğurlar arzulayıram. Təşəkkürlər. Təşəkkür edirik, Əhməd müəllim. Çox sağ olun. Hörmətli qonaqlar, qeyd etmək istəyirəm ki, tədbirimizdə Türkiyə Respublikasının Azərbaycandakı səfiri hörmətli Zahid Bazı da iştirak edir. Biz məmnuniyyətlə sözü səfirə veririk. Sayın Başkan, değerli milletvekili, değerli katılımcılar, medyamızın değerli yöneticileri, yönetim kurulu üyeleri, değerli basın mensupları, ben de sözlerime başlarken hepinizi sevgiyle, saygıyla selamlıyorum. Bugün her alanda olduğu gibi medya alanında da yeni bir işbirliğinin burada adımları atılıyor. Bunu önemsiyorum. Önemsememiz gerektiğini düşünüyorum. Zira ikinci Vatan Muharebesi sonrası Karabağ zaferiyle yeni bir işbirliğinin de yolu açılmış düşüncesindeyim.
Sayın Cumhurbaşkanımız en son yaptığı konuşmasında Türk dünyasına ilişkin, Türk keneşine ilişkin olarak bir takım hedefleri ortaya koymuştur. Ben bu hedeflere gidecek yolun medya alanında olduğu gibi ekonomik alanında da, eğitim alanında da, kültür alanında da devam edeceğini düşünüyorum. Bu açıdan hepimiz gördük ve bildik ki medyanın rolü pek çok açısından sorunların ifade edilmesinde, dile getirilmesinde büyük öneme sahip. Karabağ zaferi sonrası beni etkileyen en önemli çalışmalardan bir tanesi, burada bunu ifade etmek de istiyorum, ekibi tebrik etmek anlamında ve duygularımıza olan katkısını, etkisini de yansıtması bakımından TRT Belgesel iki ailenin 30 yıl önce işgal sonrasında bir ailenin Sumgayıt'a, diğer ailenin de başka bir reyona yerleştiğini görüyoruz. Çocukları oluyor, işte yeni kendisine bir hayat kuruyor, zoraki hayata tutunuyor, çocuklarını okutuyor ama özlemle terk ettiği topraklara geri döneceği günleri bekliyor. Karabağ zaferi sonrası Sayın Cumhurbaşkanı, Cenab-ı Prezident'in olurlarıyla bu iki ailenin tekrar göç ettikleri topraklara geri dönüşünün heyecanını bir gün bile olsa bu mayınlardan temizlenmeden önceki süreçte bir gün bile olsa o yaşlı, gözü yaşlı babanın, ananın kendi yurduna geri dönmesini hikayeleştirme yönünde bir program yapıldı. Gerçekten çok duyguluydu. Bunu şunun için anlatıyorum. Medyanın kullandığı dil, çekimin açısı efendim, bunu aktarma biçimi, fona koyduğu müzik bizim farklı bir hislerle, duygularla donanmamıza vesile oluyor. Bu açıdan kuşkusuz, sadece belgesel için söylemiyorum, bu coğrafyada Karabağ zaferi sonrasında oluşan birliktelik, kardeşlik ruhu, tek millet, iki devlet anlayışı, her cümlede kurulan kardeşlik vurgusu, yine aynı şekilde Azerbaycan'ın kederi bizim kederimiz, sevinci bizim sevincimiz ifadeleri son derece anlamlı. Bundan sonra bu kardeşliği, bu kenetlenmeyi bugün Azerbaycan'da, Türkiye, Azerbaycan arasında inanılmaz, muazzam bir birliktelik var, bir kardeşlik ruhu var. Bunu daha nasıl ileriye taşıyabiliriz, nasıl bir sinerjiye dönüştürebiliriz? Türk dünyasını da içerisine katacak platformlara nasıl vesile olabiliriz anlayışı olduğunu görüyoruz. Ve bu önemli bir aşamadır, önemli bir denemeçtir. Ben inanıyorum ki bu coğrafya jeopolitik açısından Dışişleri Bakanlığımızın pandemi öncesi ilan ettiği yeniden Asya vurgusu vardı. Yani Türkiye'nin diplomasi alanında Asya'da işbirliklerini daha da kuvvetlendirmeye yönelik bir vizyon, bir perspektif ortaya koyarak ilişkileri geliştirecek zemin yaratmaya yönelik çalışması olmuştu. Pandemi kuşkusuz pek çok şey olduğu gibi diplomasi alanındaki ilişkileri de bir takım etkileri oldu. Ama inşallah kısa zamanda pandemiden de kurtularak bu işbirliğini Türk dünyasındaki ilişkileri güçlendirecek zemini yaratırız ve medyada bunu güçlendirecek en önemli dil, araç olur. Bu yönü önemsiyoruz. Sizin Trend'le Albayrak Medya Grubu'nun işbirliği bu kenetlenmeye yeni ellerin de eşlik etmesi ve bu coğrafyada yeni birlikteliklere yol açmasını diliyorum. Kutluyorum. İyi bir işe vesile oluyorsunuz. Sizleri, her iki grubu da ve güzel de bir isimle ve logoyla inşallah bugün burada yapılacak protokol, kesilecek kurdele Türk dünyasında
işbirliğinin yeni yol haritasına katkı verecektir. Bu inançla tekrar tebriklerimi, teşekkürlerimi sunuyorum. Bize bu alanda düşecek göreve katkı vermeye de hazır olduğumuzu ifade ediyorum. Teşekkür ederim. Teşekkür ederim.